Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Saxırdağında belə bir 2 mərtəbəli 5 otaqlı həyət evi çəkib təqdim edirəm. Hal-hazırda evin həyətindəyik. Rəyimizin həyətidir. Belə bir həyəti var. Həyətində 2 dənə maşın saxlamağa yəni yeri var. 2 mərtəbəli 5 otaqlıdır, tam təmirlidir. Evin həyətini bir daha çəkib göstərirəm. Müdaxil olaraq evimizə, bura evimizin giriş hissəsidir. Burada yerləşir, dəhlizdən sonra yerləşir evimizin mətbəxi. Belə bir geniş mətbəxi var. Bu gördüyünüz pol isti pol. Yəni mətbəx isti polla təhdiz olunur. Birinci mərtəbədə yerləşir bir mətbəx, iki otaq, bir sanitar qovşağıdır. Burada yerləşir evimizin sanitar qovşağı. Burada yerləşir birinci mərtəbədə olan otaqlardan biri. Bu birinci mərtəbədə olan evimizin ikinci otağıdır. Burada belə bir kladovkası da var. Deməli, birinci mərtəbə ilə tanış olduq. İndi qalxaq evimizin ikinci mərtəbəsinə tanış edim sizə. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. İkinci mərtəbədə isə 3 otaq, 1 sanitar qovşağı. Bu, ikinci mərtəbə olan evimizin otaqlarından biridir. Tam təmirli qazı suyu işığı çəkilir. Bu, ikinci mərtəbə olan evimizin sanitar qovşağıdır. İkinci mərtəbə olan evimizin ikinci otağı. Bütün otaqları da kombikatı çəkilir. Ev təmirdən yeni çıxıb, yəni təmiz səliqəli ev. Ümumilikdə 5 otaqlı 2 mərtəbəli, qiyməti 57 min manatdır. Real müştəriyə cüzi indirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdağında satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, var olun.